Salam, bura Kanal 13'dür. Efirdə Bumerang verilişi, studiyada isə Arzu Sayadoğludur. Verilişimizin bugünkü buraxılışında gah qonaqlıqlarda tost deməsi, kazinolara və masaj salonlarına sahib olması, gah qıçılarını dizdən qatdalayıb şənliklərdə twist rəqsi etməsi, gah xalqa orta bağırmağını göstərməsi, gah da 2014-cü ildə 30 tonluq pul kütləsini təxminən 7,5 milyard dolları ölkədən çıxarması ilə gündəmə gələn və Azərbaycan mətbuatının yazdığına görə ölkənin ən varlı 6 məmurundan biri haqqında danışacağıq. Ona çoxsaylı adlar verilib. Aerokral, biznes imperatoru, hava şefi, sərvət üzrə qitələr və qalaktikalar şahzadəsi, milyardları iki cahana sığmayan Cahangir Əsgərov. Dədə Qorqudda olduğu kimi adını siz verin, cəzasını isə qanun və can üstündə olan məhkəmə sistemimiz versin. Dəyərli izləyicilər, verilişə başlamazdan öncə sizdən önəmli bir xahişimiz olacaq. Verilişimizi mütləq şəkildə sonacan izləyəsiz və elə bu anda bəyənəsiz. 71 yaşlı Azal prezidenti Cahangir Əsgərov. O, ailə biznesi ilə Bakıdan Londona, Tiflisdən İstanbula, Almaniyadan İtaliyaya, Ukraynadan İspaniyaya qədər milyardlıq şirkətlərə, banklara, otellərə, restoranlara, çoxlu sayda kosmetika fabriklərinə, müalicə mərkəzi, 8 hektarlıq düşərgiyə, 250 hektarlıq badam bağlarına və Naftalanda, İsmailida varidata sahib olan pul baronudur. Kral sayalı yaşam sürən Əsgərovun lüks, şöhrətpərəst sərvətlərinin siyahısını izlədikcə, əminəm ki, işsizlikdən, yoxsulluqdan ac yalavac duruma salındığınızın cavabını özünüz tapmış olacaqsınız. Qara Osmanoğlu demişkən, yer üzündən neçə Cahangirlər gəlib getmişdi. Ancaq bu Cahangir bəy onlardan deyil. Adının anlamı dünyaya dominant, əgəmən olan, zəbt edən, şahzadələri andıran bu milyarder atasının Milyardlar atasının təkcə Batumidə tikdirdiyi Grand Gloria oteli 31 milyon dəyərindədir. Dollar özü də. 31 milyon dollar. Üstəlik onun Tiflisdə dəyəri milyonlarla dollar olan Tiflis Palace oteli, eyni şəhərdə veranda, restoranı da var. Batumidə bir neçə milyon dollar dəyərində başqa bir Golden Palace oteli və kazinosu da Hava Kralının sərvətləri siyahısındadır. 5-ci milyardlar atası Cahangir bəyin ailə biznesi sırasında Londonda 18 milyon dollar aktivləri olan Gazelli International Limited şirkətini də unutmamalıyıq. 18,4 milyon. Eyni şəhərdə 41 milyon dollar aktivləri olan Gazelli Art House Limited də bu ailənindir. 41 milyon. Almaniyada Han Cargo Service GmbH törəmə şirkəti illik dövrəsi 4,83 milyon dollar. 8-ci, 9-cu, 10-cu, 11-cisi Gürcüstan, Azərbaycan, Ukrayna və Türkiyədə Qazelli Gözəllik və Masaj Salonları şəbəkəsi. Bəli, bəli, masaj salonları. Sedition Limited şirkəti Londonda sahəsi 12.500 kvadrat metrdən artıq Qazelli Kosmetika Fabriki. 14-cü Naftalanda Qarabağ Risoten Spa, 5 ulduzlu otel və müalicə mərkəzi. 15-ci İsmail rayonu Bədo bulağının yaxınlığında 8 hektarlıq ərazidə Vəhsudan düşərgəsi. 16-cı Premium Bank ASİC-də, yəni keçmiş Silkway səhmlərinin 29% pay sahibliyi. 17. Soroka Limited, bu da Londondadır. 18-ci Londonda C3 Limited şirkəti. Bəli, bəli, Türkiyədə DMZD Tekstil Dış Ticarət Limited şirkəti. Qayıdırıq Londona, Set Intelligence Limited şirkəti. 21-ci Azərbaycanda Gazelli Group. 22-ci İtalyan kürəkəni Ignazio Carucci'nin direktor olduğu Airport Servicing Company Limited törəmə şirkəti. Yenə İtalyan kürəkəninə aid ASC Handling Italia Limited. Bu da Londondandır. Yenə Londonda İtalyan kürəkəninin direktor olduğu Cargo Invest Limited şirkəti. Milyard oldu mu sizcə? Deyil. Davam edirik. 25-ci ASC Handling Limited Londonda. AS582 Limited, bu da həmin şəhərdədir. Yenə Londonda kürəkəninin direktor olduğu Aviation Servicing Company Limited şirkəti, yəni əvvəlki adı ilə Azerbaijan Airlines UK Limited aktivləri 1 milyon dollardan artıqdır. 28-ci Isleware Web Ltd, bu da Londondadır. Adam başdan ayağa Londonu alıb. Silkway 29-cu LTD, yəni keçmiş adı ilə Euroasian Cargo Limited, Silkway Italia SRL, bunun da illik dövriyyəsinə qədər olsa yaxşıdır, 7 milyon dollar.
32 İngiliz kürəkən Robert Norton'un direktor olduğu Versus Sart Limited London və sonuncu Qala qəsəbəsində 265 hektarlıq ərazidə salınan badam bağlarının da Azərbaycan Hava Yolları Kralının Prezidenti Cahangir Əsgərova aid olduğu iddia edilir. Həmin ağaçlar İspanyadan özəl olaraq Azərbaycana gətirilib və İspan agronomların nəzarəti ilə əkilib. Bunlar hələ üzəyə çıxarılardı bu siyahada olanlar, yəni hamısı deyil. Adamın rəhbəri olduğu şirkət 20 ildir ki ziyanla işləyir və dövlət büdcəsinə bir qəpik belə fayda verməyib. Milyardlarla biznesi çoxlu sayda varidat səltənəti olan Cahangir Əsgərov 2010-cu ildə dövlət başçısı İlham Əliyev tərəfindən şöhrət ordeni, 2020-ci ildə isə Azərbaycan Respublikasında mülki aviasiyanın inkişafında xüsusi xidmətlərinə görə şərəf ordeni ilə təltif edilib. Cahangir bəyin prezidentliyi dönəmində 15 may 1997, 23 dekabr 2005, 12 oktyabr 2007, 12 iyul 2009 və 12 avqust 2010-cu ildə 5 təyyarə qəzası olub ki, həmin faciələr zamanı 37 nəfər həlak olub. Əsgərovun təkcə 13 illik vəzifə intervalı dönəmində. Əziz seyircilər, xəbəriniz olsun ki, 2006-2014-cü illər intervalında dövlət büdcəsindən, yəni bizim hesabımızdan Azala 860 milyon borc ödənilib və 2016-cı ildə isə Azalın daha 500 milyonluq borcu ödənərək qapadılıb. 26 ildir ki, Azalın prezidenti olan Cahangir bəy Azərbaycanın müstəqilləşməsindən bəri yaradılmış olan ilk milli aviya şirkətinin prezidentidir. 26 illik kreslo sahibi bununla yetinməyib ikinci bir vəzifəyə də yiyələnib. Ağır Atletika Federasiyasının prezidentliyinə. Ağır Atletikanın prezidenti yüngül rəqsi ilə gündəmə gəlmişdi. İllər öncə şənliklərdən birisində. Görünür Cahangir bəy təkcə twist rəqsinin oyuncusu deyil, həm də Oliver Twist əsərindəki kapitalist burja təfəkkürünün Azərbaycandakı daşıyıcısı rolunda icra edir. Rəqsindən də bəlli olduğu kimi özünü kosmik hava gəmisində hiss edərcəsinə yerlənə-yerlənə oynayan sərvət kralı və şöhrət ikonası olan Cahangir bəy vətəndaşlar arasında rəqqasəli göbək rəqsləri ilə düzənlənən dəbdəbəli qonaqlıqlar, məclislərdə qaldırdığı badələrdə dediyi toslarla məşhurlaşıb. Ancaq gəlin görün ki, ölkənin ən çox ziyanla işləyən və hər il milyonlarla borcları dövlət ödənişi hesabına qapadılan Əsgərov bunun qarşılığında vətəndaşlara biletləri baha satdıraraq dəfələrlə vətəndaş cəmiyyətinin, jurnalistlərin və siyasi kəsimin tənqid hədəfinə gəlir. Adı Azalın əksinə qiymətləri çoxaltmaqla məşğuldur prezident Əsgərov. Üstəlik digər uçuş şirkətlərini də Bakıya buraxmır ki, vətəndaşlar normal rəqabətdən yararlanıb, ölkə xaricinə daha ucuz bilet seçimi almaq fürsətinə sahib olsunlar. Bu sualı cavablamaq yoldaş Əsgərovun vəzifə borcudur. Azərbaycan vətəndaşları digər ölkələrə Tiflisdən niyə bir neçə qat ucuz uça bilirlər? Ancaq Bakıda çumağa buna imkan verilmir. İki yaxın qonşu olan ölkə üçün yol fərqi ki, ciddi rəqəm deyil. Londonda məskən salan yoldaş Cahangir bəyin nə zamansa maliyyə və gəlir hesabatlar verdiyini 2-3 dəfə mətbuatın qarşına çıxıb xalqa hesabat verdiyini görmədim. Ancaq bunun yerinə bahalı bilet satışları ilə ölkəyə gələn turistlərin sayının azalmasında ölkənin turizm gəlirlərinə də ciddi zərbə vurmuş olur. Bir də uçuş monopoliyası ilə milyardlıq imperiyaya sahib olan, yolu pilotluqdan başlayan yoldaş Cahangir bəy ayrı-ayrı vaxtlarda ikinci pilot, aviya dəstə komandiri, havalimanı rəisi, uçuş dəstəsi komandirinin müavini, eskadrilya müdiri və komandiri vəzifələrində işləyib. Şəxsən bir jurnalist kimi məni Azalın balansında olan uçuş nəqliyyat vasitələrinin, dövlət bayrağı altında uçan təyyarələrinin sayı, texniki inventar balansı və gəlirlərinin açıqlanmaması, yəni gizlədilməsi çox düşündürür. Hətta məndə çoxlu sayda korrupsiya əməlləri haqqında düşüncələr yaranır. İllərlə jurnalistlər olaraq xəbər vermişik ki, Azərbaycan Boeing 787, 800, Boeing 757, 200, Boeing 767, 300 Air, Airbus 340,
A340-500 Emirate tipli təyyarələr alınıb. Alınan təyyarələrin qiymətlərinin hamısı da bileti baha satan Azal şirkətinə dövlət hesabına ödənilir. Üstəlik hava limanlarının hamısının tikilməsi, infrastrukturu da yenə dövlət hesabına ödənilir. Belə olan halda 20 illik prezidentliyi dönəmində bircə manat belə başçı olduğu şirkətə gəlir qazandıra bilməyən insan nəyə gərəkdi? 20 ilə 1 manat. Azalın təqdim etdiyi qiymətlərin və Bakıdakı aeroport üsumunun digər aviyyəşirkətlərlə müqayisədə yüksək olması Azərbaycanda turizmin inkişafına əsas maniyə kimi göstərilir. Azərbaycandan uçuş həyata keçirən aviyyəşirkətlərin hamısına lisensiyanı da kim versə yaxşıdır? Azal. Yaxşıdır, pisdir, bunu siz deyərsiniz. Xalqımıza deyək ki, agah olsun ki, Azalın lisensiya üçün tətbiq etdiyi qiymətlər xarici aviyyəşirkətlərin də biletlərinin qiymətinin yüksək olmasına gətirir çıxarır. Acın azalısı budur ki, ölkə vətəndaşları Bakıdan Gəncəyə, Naxçıvana yerli uçuşları da çox baha qiymətə uçmağa məcbur qalırlar. Digər ölkələrdə sadə vətəndaşlar öz əmək haqları ilə təyyarəyə minib ölkə içi uçuş edə, turizmi canlandıra bildikləri halda bizdə aylıq maaşın 2-3 min manat olmalıdır ki, sən yolçuluqlarını təyyarə ilə edə biləsən. Verilişdə sadaladığımız çoxsaylı milyonluq şirkətlər onu deməyə əsas verir ki, dövləti borca salan yük olan Cahangir Əsgərov illərlə ayna biznesini, sərvətlərini dünyaya yaymaqla, artırmaqla məşğul olub. Bronlaşdırma, rezervasiya, viza xidmətlərinin müştərək işləyərək asanlaşdırılması, ekonom, biznes, VIP bilet qiymətlərinin normallaşdırılması problemləri hələ də var olaraq qalır. Ölkənin yerli və beynəlxalq hava limanlarının dünya standartlarına uyğunluq durumunu öyrənmək, ölkəyə sərnişin daşımalarının sayını artırmaq, Azalın savaş şəraitində olan Azərbaycanın hərbi hava qüvvələrinə, donanmasına verməli olduğu müsbət töhfələr nələrdir? Bilinmir. Şirkətin saytında 26 illik prezident olan Cahangir Əsgərovla, onun biografiyası ilə bağlı hansısa məlumat, illik maliyyə hesabatları ilə bir dənə olsa belə bilgilər paylaşılmır. Azal.az saytını deyirəm. Ən önəmlisi isə Qafqazın ən böyük ölkəsinin dəniz kənarında yerləşən paytaxtını Avropadan Asiyaya ötürmə uçuşları üçün önəmli mərkəzə gətirmə kimi potensialı var. Bu isə ölkə büdcəsinə hər il milyonlarla manatın gəlməsi deməkdir. Bu cür geniş vizyonu düşüncə yanaşmasını bilmiş, istəmiş olsaydı, edərdi Cahangir bəy. Beləliklə, bu merak verilişi tamamlanmaq üzrədir, dəyərli izləyicilər. Studiyada Arzu Sayadoğlu idi. Verilişimizi bəyənməyi, paylaşmağı unutmayın. Bacarın, salamat qalın. Qala bildiyiniz qədər.